Boraltın faciəsinin günahkarları Qarabağ zəfərini həzm edə bilmirlər. Türkiyə bu düşüncəyə sahib insanların rəhbərliyi altında olanda əlinə düşən bütün fürsətləri qaçırdı. İnşallah bir daha eyni vəziyyətə düşməyəcəyik. Bu sözləri Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Türkiyə Böyük Millət Məclisinin qrup toplantısındakı çıxışı zamanı deyib. Dağlıq Qarabağda 30 yıldır göz yumulan işgal və yağma düzeninin sona erdirilməsinə katkı sağladı. Minsk üçlüsü denilen Amerika, Rusya, Fransa, evet 30 yıldır bu işi çözemediler ve Azeri kardeşlerimizi topraklarından evet naçar bir durumda kaçkın duruma düşürdüler. Sonunda Azeri kardeşlerimiz kararı verdi, kendi göbeğini kendileri kestiler ve topraklarına kavuştular. Türkiye'nin devlet başçısı bundan sonra hem Azerbaycan hem de Kipr Türklerinin yanında olacaklarını da vurgulayıp. Biz sadece ülkemizin hakkına, hukukuna, egemenliğine yönelik tehditlere karşı onurlu bir duruş sergiliyoruz. Milletimizle beraber Kıbrıs ve Azerbaycan Türkleri yanında tüm dost ve kardeşlerimizin menfaatlerini korumaya çalışıyoruz. Qeyd edək ki, Türkiyə Prezidenti Türkiyə Böyük Millət Məclisinin qrup toplantısındakı çıxışı zamanı Türkiyənin 2021-ci ildəki büdcəsinə Qərbin Türkiyəyə qarşı qərəzli və əsassız mövqeyinə də toxunub. Kimseyi böyle nasipsizlerden eylemesin.